Əziz Azərbaycan xalqı, çox böyük bir biabırçılıq, çox böyük bir biabırçılıq. Yəqin ki, sosial şəbəkələrdə də izzətiniz. Bərdənin icra hakimiyyəti şərəfsiz it oğlu da mən çox söyüş e, söymək istəmirəm. Ona görə ki, mən bu videomu yəqin ki, Türkiyədə, türk xalqı, türk qardaşlarımız, bacılarımız izləyəcək. Ona görə çalışacağam söyüşsüz danışım. O biabırçılığı hər kəs gördünüz. Bərdədə Azərbaycan və Türk bayraqları endirildi, ayaq altına atıldı. Deyiləm vətənlər. Ona deyim ki, bayraq demək namus deməkdir. Bayraq demək namus deməkdir. Tarix boyu o bayraq üçün, bax bu gördüyünüz bayraq üçün qanlar tökülüb. Savaşlar aparılıb. Əzizlər itirilibdi. Həm öz əzizlərini itiribdi. Və bu gün Bərdənin icra bacısı hansısa bir arvadı, əxlaqsız pozğun, ailəsi pozğun dilini, dinni, namusunu itirmiş bir şərəfsiz Azərbaycan və Türk bayrağını ayaq altına atır. Bu ümumiyyətlə həmin o bayrağın atılması 10 milyon Azərbaycan xalqını söymək təqrir eləmək deməkdir. 80 milyonluq Türk xalqını söyüb təqrir eləmək demək. Çünki dedim axı. Bayraq demək namus demək, dəyərlənməkdir. Mən ümid edirəm siz mən başa düşürsüz mən nə demək istəyirəm. Əsəbdən özümü saxlaya bilmirəm vətəp olaraq biz buna heç bir şey edə bilmirik, susduq, heç bir şey eləmədik. Amma bu başqa ölkədə olsaydı, o icra batısı, o məmurun evini başına yıxarlardı. Çünki o bayraq üçün tarix boyu dediyim kimi qanlar tökülüb, cəmaat canını verir bu bayraq üçün. Nədə, nədi, boy bayraq ucalarda dalğalansın. Bu gün o şəhidlərimizi təqqir elədi. Bax görəmən o bu gün Bərdədə baş verən hadisə ilə şəhidlərimiz təqdir olundu. Analarımız, bacılarımız, namusumuz təqdir olundu. Burdan səsənəm Türk dünyasına. 80 milyonluq Türk xalqı, 10 milyonluq Azərbaycanımın qeyrətli namusudur. Bacılar, qardaşlar, bunu yerdə qoymayın. Bu gün Azərbaycan bayrağının yerə atılması sabah sizin ailənizin, namusunuzun yerə atılması, yəni olacaq, elə bir şey olacaq. İnanmırsınızmı? Görürsünüzmü? Bu gün Azərbaycanın başında oturan Türkün düşmənləri, Azərbaycan xalqının düşmənləri olan Ermənilər, Türkün bir düşməni var, kimdir Erməni, o da ki, İlham Əliyev hakimiyyəti. İlham Əliyev, dəyərli vətənlər, bu cəzahsız qalmamaldı. Gəlin, bunun cəzalandırağan hamı bir nəfər kimi tələb etməli idi. İcra başçısı dərhal xalqın gözünün önündə cəzalanmalı idi. Sən kimsən ay, bir verə çərefsiz? Cəmaatın qan töktüyü bayrağı sən ayaq altına atsın. Dəyərli vətənlər, bunlar hamısının günahı bizdədir, çünki biz o həran olmuşlara biz bu belə deyim volyanı vermişik ona görə bax bu gün bu qudurğanlar gəlib bu hərəkəti edirlər dözmək lazım deyil isyan eləmək lazımdır buna